Şamaxı şəhər İmadəddin Nəsim adlı orta ixtisas musiqi məktəbində oxuyuram. Müəllimim Vüqar Rəhimlidən klarnet adətində öyrənirəm. Ancaq balabandan atamdan, atam isə vaxtında babamdan öyrənirəm. Balaban sənin üçün nədir? Valla, balaban elə bir hissdir ki, onu yalnız ifa edən, dinləyən anlaya bilər. Buna uşaqlıqdan, yəni qulağında bu səslər olduğuna görə bu duyğunu tam belə açıq aydın deyə bilmirəm. Bayaq siz məşq eləyəndə baxdım, qardaşın dəm tutur, sən də balabanda ifa edirsən. Bir-birinizi necə anlayırsınız? İkinizin də əlləri də məşğul, ağzınız da məşğul, siz balaban. Necə bir-birinizi hiss edirsiniz ki, harada, hansı pərdiyə keçmək lazımdır? Bir-birimizi sifət emosiyalarına və yaxud çalğıda fortepiano, balabanda səsi, səs gücləndirməklə, sonra müəyyən bir təbəssümlə bir-birimizi başa düşürük. Həm də musiqidə istəyir-istəyir dəyişikliyi baş verəndə insanı belə oyadır. Çox vaxt balaban səsindən belə insanlar, belə dinləyicilər öz aləminə gedir. Ancaq belə ifa edəndə balabandan ikinci bir şəxsin müəyyən anlayışı olanda səsin dəyişildiyini hiss edir. Balabanın səsi yoxsa? Balaban elə bir alətdir ki, balaban həm insanı belə darıxanda, ürəyi sıxılanda, insanı şənləndirəcək bir musiqi ifa edəndə insana bir müəyyən bir ruh gəlir. Həm də ki, müəyyən bir o insana törədilən faciələri belə insan gözünün qabağına gətirəndə balaban səsi də həzin səslənəndə insana qəm gətirir. Araz Fətəliyev gələcəkdə özün balabancı görür ya klarnet ustası görür? Onda balaban milli aləti olduğuna görə həm də müəyyən bir xalqlar bu alətə sahib çıxdığına görə mən Azərbaycanda balabanı təmsil eləməyə gələcəkdə özümə rəva bilirəm. Balaban Gələcək ixtisasın balaban. Şirzad Fətəliyevin oğlu olmaq Araz Fətəliyevə mane olur ya köməkli eləyir? Əslində bu mənə nə maniçilik verədir, nə də köməkliyir. Əslində bu mənə çox böyük bir məsuliyyət hissi verir ki, atam müəyyən bir konsertlərdə simfonik orkestrlə ansamblla, orada qəliz çətin əsərlər, çətin ifalar elədiyinə görə gələk mən də onu qədər olmasa da ən azı ona layiq bir ifası kimi özümü səhnələrdə büruza verir. Bugün mən sizə Cahangirovun Çiftliklər Noxtur mahnısını ifa edəcəm. Thank you.